Bəs dedim, oğlum, sən kimin oğlusan? Dedi ki, Məmmədov Sədullahın. Sədullah Şabran rayonundandır. Birinci Qarabağ müharibəsində mənlə bir yerdə iştirak edir. Vətən savaşında həmin o atalardan birinin övladı ilə bərabər vuruşmuşsunuz. Xocavənd rayonunun Susamlı kəndi var. Düşməndən azad elədik. Və əmr gəldi ki, kəndin çıxacağında bir mövqe qurun. Güman var ki, oradan qaydalar. Təbii ki, olan elə bir şey yox idi ki, çəkildilər, geri qaydalar. Bilinmədən də biz 4 gün o çox böyük bir yüksəklik idi, ora çıxmaq da çox çətindir, amma o yüksəkliyə çıxandan sonra Doğum kəndidir, Tux kəndidir, Akakudur, bunlar hamısı görükür deyə elə hey-hey hərəkətdən istəyirir ki, bura çəkilirlər, gedirlər və qoşun növrələrimiz arxalara gedirdik. Bir 4 gecə biz orada meşədə qalandan sonra, meşə həm də çox yüksəklik dağın başında qalmışdıq, axşam məlumat daxil olduq ki, sabah bizi dəyişəcəklər, sabah bizi başqa bir qüvvə gəldi dəyişəcək və biz Şuşa istiqamətinə gedəcəyik. Təbii ki, arxada gələcək hadrutda komplektləşəcək, gedəcək. Səhər-səhərdən artıq rabitənə mənə məlumat verdilər, böyle komandalara məlumat verdilər ki, bəs bizi dəyişən qoşun yenə bir gəlir. Yəni, bizim yanımıza gəlmək üçün ən azı dayanmadan gələk bir 4 saat gələrlər. Çox yüksəklidir, sərt yüksəklidir, meşəlidir. Artıq gördüm ki, o 4 saat demək olar ki, keçib, o gələn əsgər və zabitlər bizə yaxınlaşırlar. Biz neçə gündür orada biraz yorğunluğumuz çıxıb canımızdan. Onlar tam birə-bir 10 metrə də qalmış, əskərlərimə deyirdim, kömək eləyin, qalxsınlar ki, onlar ağır bir işinə zadına, yüklə gəlirdilər. Bir canlı bir əskər gördüm, çox belə ürəklə belə üzü yuxarı dırmaşırdı, yəni həm ayaqları ilə, həm əlləri ilə belə. İki əskərlərimə dedim ki, kömək eləyin oğlana. Onun da çox, yəni əşya kisəsi, dəbilqə, döyüş jileti, qoruyucu zirihli jilet, nə bilim, Hər şeydə, buna kömək elədilər, çıxartdılar yuxarı, gördüm tər bunun hətta buşlatından çıxıb, tez dedim ki, soyundurun, bizə çoxlu arxa cəhbədini, o əhali cəmatı bizə hər şey göndərmişdi, çoxlu isti paltalarımız var idi, dedim tez bunun alt paltalarını, yəni isti paltalarını dəyişin ki, soyuqlayar xəstələr, artıq deyəmirəm, buşlatdan tər çıxmışdı, tez bunu soyundurdular, tamam quru paltar giyindirlər, öz paltarını giyindirlər, belə baxdı yuxarı, dedi ki, vurğun, Deyən kimi də cümdü belə məni qucaqladı. Təzəfərlərsiz, mən onun qucağında itdim. Çox belə cüssəli oğlan idi, çox böyük idi. Elə bu sıxır məni, öpür, amma mən qəribə qalmışam ki, oğlum, tanıya bilmədim səni. Dedi ki, mən sizin əskər yoldaşı uzun oğlayam. Təzəfərlərsiz, bu nə deməkdir? Bəs dedim, oğlum, sən kimin oğlusan? Dedi ki, Məmmədov Sədullahın. Sədullah Şabran rayonundandır. Birinci Qarabağ müharibəsində mənlə bir yerdə iştirak edib. Yəni, sadəcə olaraq bu mobil telefonu gələndən sonra, deyək ki, 2005-2010-cu ildən sonra mən Məmmədov Sədullah ilə telefon əlaqə yaratmışam. Ondan qabaqki illərdə 92-ci ilə 99-cu qədər xidmət eləmişik. Ondan sonra əlaqəmiz olmayıb. Telefonla sonra danışmışıq. Deyirəm, bəs mənə haradan tanıdın? Bizdə isimlik var da, burada familiyə ad var. Deyir ki, Dadaşov vurğun gördüm, deyim, bəs haradan bildin ki, bəs mənəm, də bu? Deyir, atam həmişə sizlə telefonla danışanda, ya deyərdi vurğun, ya deyərdi necəsən Dadaşov. İndi deyir, baxdım, Dadaşov vurğun, öbür yoxlayım mənə, təzəvvürləyirsiniz. Belə, yəni, qayıtdım mən 92-ci ilə, yəni 25-24 yaşıma, 23 yaşıma qayıtdım ki, görür, vəziyyət nə yerdədir, artıq mən əsgər yoldaşımın oğlu ilə, Bir cəhbədə xidmət edirəm. Görə biraz da mobil smartfonlardan istifadə eləmirdik, köhnət telefonlardan, prostoid telefonlardan istifadə edirdik. Set gəldi, həmən zəng gəldim atasına ki, bəs oğlunun yanımdadır. Çox sevindi, yəni o sevincin həddi-hüdudu yox idi də. Düzdür, bir-birimizdən Allah müqayət olsun, müqayət olmaq imkanı yox, çünki o qalxırdı, biz düşürdük. Onun sonraki taleyini bilmədiniz? Bildim, niyə bilmədim? Şuşaya qədər mən sağ istiqamətlə getdim, onlar solumuzla istiqamətlə getdilər. O uşaqla sonra biz əlaqəmiz oldu ateşkəsən sonra, o mənə Şuşadan zəng eləyirdi ki,